Nərminin ailəsinin mənə qarşı qərəzindən danışmaq istəyirəm. Meyitlə bağlı şübhələrimiz var. Amma ailəsi ekskumasiyaya qəti şəkildə etiraz etdi. Təəssüf edirəm ki, ailə Nərminin başına gələnlərin obyektiv araşdırmasına maraqlı deyil. Əksinə, onların bir mövqeyi var ki, İlkin Süleymanov tutulub, o da cəza alsın. Bu, Tovuz rayonunun Dondarquşçu kəndində 11 yaşlı Nərmin Quliyevanı oğurlayıb öldürməkdə, meyidi isə yandırmaqda ittiham olunan İlkin Süleymanovun fikirləridir. O, iyunun 2-sində məhkəmədə son sözünü deyib. Gəncə Ağır Cinayətlər Məhkəməsində bu iş üzrə 2 ildir davam edən məhkəmə prosesi artıq yekunlaşır. İyunun 5-ində bu iş üzrə hökm elan olunacaq. İlkin Süleymanov iyunun 2-sində son sözünü deyəndə hakim bir neçə dəfə onun çıxışını kəsib. İlkin Süleymanov bildirib ki, bu cinayət işgəncə yolu ilə onun üzərinə qoyub. Süleymanov Nərminin ailəsi ilə bağlı deyib, stat. Məhkəmədə çıxışlarımızda üzə çıxartdığımız saxtakarlıqların heç biri onları maraqlandırmır. Halbuki bunlar ilk növbədə ata olaraq Şərifin özünü maraqlandırmalı idi. Statın sonu. Onun sözlərinə görə təhdid, təzyiq prosesində Daxili İşlər Nazirliyinin Baş Cinayət Axtarış İdarəsinin rəisi Arzu Daşdəmirov, Baş Prokurorluğun İdarə rəisi Kəmal Qılıcov, Tovuzun o vaxtki polis rəisi Şirzad Əskərov, onun müavini Şahlar Cəfərov və digərlərinin adlarını çəkib. O cinayətin motivi haqda cinayət işinin materiallarında yazılanlara da toxunub. Stat. Mən övladlığa uşaq götürürdümsə, onu niyə 47 gün soyuq otaqda saxlayırdım? Ona niyə əzab verirdim? Burada məntiq yoxdur. İkincisi, mənim yaxınlarımın uşaqları var. Onlardan götürüb saxlayardım. Üçüncüsü, ekspertiza rəy verib ki, mən təkliyə meyilli, ünsiyyətçil olmayan biriyəm. Doğrudur. Mən niyə övladlığa uşaq götürmək istəyim? Ekspertiza mənim psixi baxımdan sağlam olmağım haqda rəy verib. Halbuki həm övladlığa götürmə məqsədilə uşağı uğurlasın, həm də onu soyuq otaqda saxlasın, əzab versin, bunu anlaqsız psixi xəstə adam eləyər. Statının sonu. İkinci Süleymanov bildirib ki, Nərmin itkin düşəndə əlində atasına məxsus gödəkçə qulağında sırğı olduğu yazılıb. Lakin istintaq bu geyim və əşyaların aqibətini araşdırmayıb. Hakim İlkin Süleymanova prokurorun çıxışına ona 20 il həbs cəzası tələbinə də münasibət bildirməyə imkan verməyib. İlkin Süleymanov bu yüzdən son sözünü yekunlaşdırıb. Stat. Mən bu cinayətdə şərlənərək heç bir günahım olmadan həbs olunmuşam. 3 il yarımdır ki, həbsdə saxlanılıram. Məhkəmədən də xahişim budur ki, bu ədalətsizliyə son qoyulsun. Ədalətsizliyə son qoyulması isə bəraət hökmü çıxarılması olar. Statın sonu. 2009-cu il təvəllüdlü Nərmin Quliyeva 2019-cu il noyabrın 21-də yaşadığı Tovuz rayonunun Dondarquşçu kəndində itkin düşüb. 2020-ci ilin yanvarın 6-sında kənddə İlkin Süleymanovgilin evinin qarşısında yandırılmış meyit tapılıb. 1973-cü il təvəllüdlü İlkin Süleymanov Cinayət Məcəlləsinin xüsusi amansızlıqla qəsdən adam öldürmə, təqsirkar şəxs üçün aşkar surətdə köməksiz vəziyyətdə olan adamı qəsdən öldürmə, oğurlanmış şəxsə əzab vermə, yetkinlik yaşına çatmayan köməksiz vəziyyətdə olan şəxsə əzab vermə, adam oğurluğu maddələri ilə ittiham olunur. İttihama əsasən o sinif yoldaşı Şərif Quliyevin ailəsi uşaqları olduğuna görə onu qısqanıb, buna görə də onun qızı Nərmini övladlığa götürmə məqsədi ilə oğurlayıb. Daha sonra qətlə yetirərək meyidi evlərinin yaxınlığında yandırıb. İlkin Süleymanov isə az yaşının ölümünə aidiyyatı olmadığını deyir. İstintaqdakı ifadəsindəki etirafa gəlincə o bildirib ki, 2020-ci il yanvarın 6-sından 10-una qədər Tovuz rayon polis şöbəsində işgəncəyə məruz qalıb. 4 gün sonra işgəncələrə dözməyərək etiraf ifadəsini imza atmağa məcbur olub. Baş prokurorluq isə işgəncə iddialarını təkzib edib.